Təbii ki, mirasıdır. 1991-ci ildə yaradılan Xalq Cəbhəsi, 1989-cu ildə yaradılan Xalq Cəbhəsi Partiyası Əbülfəz Elçi bəyin yadigarıdır. Və 1992-ci ilin noyabrın 21-də yaradılan Yeni Azərbaycan Partiyası da Heydər Əliyevin yadigarıdır. Ona görə bu üç partiya haqqında fikir yürüdərkən bir balaca diqqətli olmaq lazım və bu partiyalar Azərbaycanın dövlətçilik tarixində misilsiz rola malik bir partiyalardır. Ona görə də mən bu partiyalar haqqında fikir yürüdərkən Heydər Əliyevə, Məhəmməd Əmir Rəsulzadəyə və Əbülfəz Elçi bəyə dərin hörmətim olduğuna görə, böyük tarix şəxsiyyətlər olduğuna görə o partiyalar haqqında ehtiyatlı danışmağa üstünlük verirəm. Və çox maraqlı bir məsələdir ki, hətta Türkiyədən dəvət olunan, Türkiyədən gələn bəzi tarixçilər də Azərbaycanda qurulan dövlətlərin, imperiyalar haqqında bir kəlmə danışmazlar. Və bəzi Sovet hökumətinə, Sovet imperializminə qulluq eləyən, Rusiya imperializminə qulluq eləyən bəzi o məddah tarixçilər və yalandan tarixlər yazan İqrar Əliyevlər və İranda özünü araşdırmacı sayan Güntay Gəlcab kimilər və millət vəkilliyini edən Fazil Mustafa kimi insanlar Azərbaycan tarixini saxtalaşdırmaqla bərabər Azərbaycan tarixini bir konkret İranın, Türkiyənin və Rusiyanın tarixi tərkib hissəsi olduğunu qeyd edirlər. Və onlar Azərbaycan bugünə qədər, 1993-cü ilə qədər, bir qisim deyil 1918-ci ilə qədər müstəqilliyi olmayan bir ölkə kimi təqdim edirlər. Bu yanlış fikirdir. Yanlış bir düşüncədir. Özləri bəzən deyirlər ki, Azərbaycanın qurucusu Əbülfəz Elçi bəydir, Azərbaycanın qurucusu Məhəmməd Əmir Rəsulzadədir, Azərbaycanın qurucusu Heydər Əliyevdir. Deyək ki, bu üç fikrin üçü də doğrudur, üçü də yanlış deyil. Amma sual verəndə ki, Məhəmməd Əmir Rəsulzadə Azərbaycan dövlətini nə zaman qurub? Deyirlər ki, 1918-ci il 28 mayında qurub. Deyirəm, bu dövlətin adı nə olub? Deyir, Azərbaycan Cumhuriyyəti olub. Deyirəm, Azərbaycan Cumhuriyyəti olubsa, 1920-ci ilin 28 aprelində nə baş verib? Bu suala konkret ziddiyyətli cavab verirlər. Yəni, əgər o həqiqətən müasir Azərbaycanın öndəridirsə, bu cümhuriyyəti niyə 23 ay yaşadı? Niyə 23 aydan artıq qoruya bilməyib? O nə tər öndər ola bilər? 1992-ci ildə hakimiyyətə gəlmiş, demokratik yolla hakimiyyətə gəlmiş Əbülfəz Elçi bəy isə deyirlər ki, Azərbaycanın qurucusudur, müasir Azərbaycanın qurucusudur. Deyirəm, Azərbaycanın qurucusudursa, Azərbaycan nə vaxt qurulub dövlət olaraq? 18 oktyabrda. Azərbaycan Respublikasının prezidenti kim olub? Deyir, Ayaz Mütəllib olub. Deyirəm, onda zaman Azərbaycan necə qurucusu ola bilər? Heydər Əliyevin Azərbaycanın qurucusu olduğunu deyənlər bir balaca məntiqə əsaslanıb deyirlər ki, 93-cü ilin iyun ayının 15-də Azərbaycanın qurub. Deyirəm, yaxşı, Azərbaycanın müstəqilliyi nə zaman olub? Deyir, 1991-ci ilin 18 oktyabrında olub. Azərbaycanın nə var zaman qurub Heydər Əliyev? Cavab verə bilmirlər və amma mən izah eləyəndə ki, Azərbaycanın dövlətinin qurulması prosesi Naxçıvanda olub, 17 noyabr 90-cı ildə olub. O zaman hər bir şey aydınlığıyla gəlir və o zaman da başa düşürük ki, cənab prezident niyə Heydər Əliyevi ulu öndər sayır, niyə Azərbaycanın böyük bir səsi ulu öndəri Heydər Əliyevi ümumi lider sayır. Televiziyalarımız niyə ona ümumi lider deyir. Və bunu bu cür izahatla, bu cür izah verməklə hər bir şey öz aydınlığına seçilir. Və mən həmişə də qeyd edirəm ki, tariximizi saxtalaşdırmaq olmaz. Heydər Əliyev Azərbaycanın, müasir Azərbaycanın ona görə qurucusudur ki, Naxçıvanda Azərbaycan dövlətini qurub və Naxçıvanda Azərbaycanın müstəqilliyini elan edib. Baxmayaraq ki, o dövrdə Ayaz Mütəllibov iqtidarı bu müstəqilliyi qəbul eləmirdi. Və bir daha mən hətta istiqlalçı deputatın dilindən də eşitdim ki, əslində Ayaz Mütəllibov müstəqilliyimizə qənim kəsilən, müstəqilliyimizə qarşı olan bir kommunist olub. Və bugünə qədər Komünist Partiyasının komünizm ideologiyasına qulluq eləyən insandır. Bu qədər insanlara qırğına vermək, bu qədər torpaqlarımızı düşmənə satmaq əslində xəyanətdən başqa bir şey deyil. Hətta Heydər Əliyevin 91-ci ilin martında tarixi çıxışı var. Açıq şəkildə Azərbaycanın müstəqilliyi vacib olduğunu, Azərbaycanın müstəqilliyinin əhəmiyyətli olduğunu açıq şəkildə elan edib. Və mən bu tarixi əsasları, tarixi faktlara keçmək istəyirəm.
İlk keçək Azərbaycanın ilk qurulan mərkəzləşmiş Azərbaycan dövləti olan Manna və Midya dediyimiz o dövlətin ərazisini sizə göstərmək istəyirəm. Əslində bunu çoxdandır mən bu barədə danışmırdım, amma hadisələr göstərdi ki, həqiqətən bu mövzuya bir də yenidən toxunmaq məqsədə uyğundur. Və bu xəritədə gördüyünüz Manna dövləti, daha doğrusu bu gördüyünüz kimi Manna dövləti, Midya dövləti əslində 7 türk tayfasının birliyinə yaranıb. Və bu türk tayfaların bir çoxları Şimali Qafqazda yox, Cənubi Qafqazda yaşayıblar. Və burada Lulubilər, Kutilər, Turukkilər, Kimirlər, Saklar, Skiflər və Atropatlar olub. Biz Atropatlar və Maqlar əslində Azərbaycan dövlətçiliyini qurmuş bölgə olub. Və Midya İmperatorluğu yıxıldıqdan sonra qurulan xüsusilə Azərbaycanda Atropatena və Albaniya dövləti olub və Midya imperializmini dağıdan əslində Yunan və Roma imperatorluğu olub və